Çin alimləri genə ilə ötürülən sirli virus aşkar edib. Monqolistanda bir bataqlıq parkında genə dişləməsindən sonra qızdırma, baş ağrısı və qusma əlamətləri göstərən pasiyent xəstəxanaya yerləşdirib. Tədqiqatçılar xəstədən götürülmüş genetik analizin qan nümunəsində əvvəllər məlum olmayan virus aşkar edib. Bu virus Krim-Kongo hemoragik qızdırması virusuna yaxın növdür. Ölüm nisbəti 30% təşkil edir. İnfeksiyanın adı bataqlıq virusu qoyulub. Alimlər Çinin şimal şərqində genə dişləməsindən sonra kəskin qızdırması olan digər xəstələri müayinə edib və daha 17 bataqlıq virusu aşkar edib. Bu isə infeksiyanın yayıldığını təsdiqləyir. Bu virus qoyunlarda, donuzlarda və atlarda da aşkar edilib.